Mənim də Yusifim səninkilərlə, qoşub bir məqsədə, qoşub bir dilə, başında tutacaq bayrağımızı. Düşmənlər istərsə torpağımızı, aslan kəsiləcək sular sonası. Bunu laylasında deyir anası. Səməd Vurğun bu misraları qələmə alanda ilk övladı Yusifin cəmi bir yaşı vardı. Lakin bu misralar gələcəyin böyük nasirinin həyat yolunu müəyyənləşdirdi. O, beyni ilə ürəyinin vəhdətindən yaranan əsərlərində, ictimai həyatında, yumruq boyda ürəyində Azərbaycanı yaşatdı. Sovet ideologiyasının güclü olduğu dövrlərdə zamanı qabaqlayan əsərlərində böyük cəsarət nümayiş etdirdi. Onun Azərbaycançılıq ideyası əsasında qələmə aldığı əsərləri hər dövr üçün aktualdır. Azərbaycan ədəbiyyatının yaraşıqlı, əsilzadə yazıçısı Yusif Səmədoğlu, Maksim Qorki adına ədəbiyyat institutuna qəbul olunsa da, müəyyən səbəblərdən təhsilini Azərbaycan Dövlət Universitetinin Filologiya Fakültəsində davam etdirdi. O, müxtəlif illərdə Cəfər Cabarlı adına Azərbaycan Film Kinostudiyası, Azərbaycan və Ulduz jurnallarında çalışdı. Ürəyi dünya qədər böyük, səxavətli, təvazökar insanın qapısı hər zaman köməyə ehtiyacı olanlara açıq oldu. İlk əsərlərində hədsiz vətən sevgisi nümayiş etdirən Nasir sanki oxucularını Azərbaycanın bütövlüyü uğrunda mübarizəyə səsləyirdi. Yaddan çıxmış sözlər novellası, Xəzrə hekayələri buna misaldır. İstedadlı yazıçının özünə məxsus dili, yumoru, fəlsəfəsi onun yaradıcılığının əsas məziyyətlərindən biridir. Başdan ayağa milli xarakter sərgisi Qətl günü romanı isə yazıçının vətən üçün yanan qəlbinin təcəssümüdür. Azərbaycan mədəniyyətinin inkişafında, milli ideyanın genişlənməsində böyük xidmətlər göstərən Yusif müəllimin ssenarisi əsasında 7 oğul istərəm, Qətl günü və Çexoslovakiyanın Barandov kinostudiyasında Səmt küləyi bədii filmləri lentə alınıb. Həmçinin o, Azərbaycan filmdə istehsal olunan onlarla sənədli filmin ssenari müəllifi olub. Böyük ziyalının ictimai xadim kimi də xidmətləri danılmazdı. Ötən əsrin 80-ci illərinin sonu, 90-cı illərin əvvəllərində Yusif müəllim xalq hərəkatının liderlərindən birinə çevrildi. O, müstəqil Azərbaycanın ilk parlament üzvü olaraq Xarici Əlaqələr Komissiyasının rəhbəri kimi Azərbaycanın haqq sözünün dünyaya çatdırılmasında böyük işlər gördü. Baş verən hadisələri yazıçı yarımçıq qalan Deyilənlər Gəldi Başa adlı romanında əks etdirmək istəyirdi. Lakin əcəl imkan vermədi. Zaman az yazıb çox oxunan sevimli yazıçımızı bizdən ayırsa da, onun miras qoyduğu həmişə aktual əsərləri Yusif Səmədoğlunu bizə daim xatırladacaq. Salam, hörmətli tamaşaçılar. Ötən günlər verilişinin daha bir buraxılışından salamlayırıq sizi. Bəli, çox qısa və gözəl bir süjetə baxdıq verilişimizin əvvəlində. Əlbəttə, həyatda elə insanlar var ki, onların ölümü cismani ömrün sonu kimi mənalanır. Əsl həyat ondan sonra başlayır. Aylar, illər, əsrlər keçsə də onlar hər gələn nəsil üçün yenidən doğulurlar. Və Azərbaycanın görkəmli ədəbi xalq yazıcısı Yusif Səmədoğlu da belə insanlardandır. Yusif Səmədoğlu 20-ci əsr Azərbaycan nəslinin ən görkəmli nümayəndələrindən biridir. Onun vətənə olan sevgisi, onun xasiyyətindən irəli gələn məziyyətlər, onun insanlığı, qələmi, bütün bunlar bugün müzakirə edəcəyimiz proqramımızın əsas məğzi və mövzusu olacaq. Təbii ki, çox dəyərli qonaqlarımızla və Yusif müəllimə yaxın olan insanlarla. Elə. Təqdim edək tamaşaçılara, qonaqlarına. Xalq yazıçısı Anar müəllim studiyamızdadır. Xalq şairi Ramiz Rövşən. Daha bir xalq şairimiz Sabir Rüstəmxanlı. Əməkdar incəsənət xadimi, Azərbaycan jurnalının baş redaktoru İntiqam Qasımzadə. Xalqın çox sevdiyi yazıçılarımızdan biri Seyran Səxavət bizimlə birlikdədir. Ədəbiyyatşünas alim Vaqif Yusifli. Hamınızı xoş gördük verilişimizdə. Əlbəttə, bugün studiyamızda Yusif Səmədoğlu ilə çox yaxın münasibətdə olan, birlikdə işləyən və illərlə dostluq sürmüş insanlar oturub və hər birinin maraqlı xatirələri var və Anar müəllim sizdən başlayacaq.
Bəli, sizdən başlayırıq. O da olmalıdır. Sizin... Ay, həm sağ olun, yaxın dost olmaq, həm də ki, Anar müəllim, niyə sizdən başlayırıq? Sizin Yusif Səmədoğlu ilə xatirələriniz uşaqlıq çağlarına gedir. Siz birlikdə eyni məktəbdə oxumusunuz bir iki il fərqi ilə öz xatirələrinizi danışacaqsınız. Eyni zamanda da təbii ki, onun yaradıcılığından. Baxın, siz onun haqqında bu qətil günü romanın haqqında siz yazmışdınız ki, həqiqət günü məqalənizdə yazdınız ki, romanda ağır faciəvi söhbətlər var, amma qətil günü bir oxucu kimi məndə ən işıqlı, xoş ovqatlar oyatdı deyirsiniz. Baxın, bu işıq onun şəxsiyyətindən gəldiyi üçün bəlkə onun bütün ilə yaradıcılığında özünü göstərir. Buyurun, sizi dinləyirik. Tamamilə düz deyirsiniz. Oradan da Yusif mənim həyatda rast gəldiyim ən işıqlı insanlardan biriydi. Elə bir işıq saçırdı o. Onda bax, bu xüsusiyyət vardı. Çox etibarlı dostudur. Çox incə qəlbli sənətkarıdır və böyük yazıcı idi. Məsələn, onun gözəl hekayələri var. Ondan başqa da ki, Qətil günü bizim ədəbiyyatımızın şah əsərlərindəndir, ən böyük romanlarındandır. Şəxsən isə təbii ki, bizi uzun bir ömür bağlayır. Məktəbdə biri. Məktəb illərində o qədər yaxın deyildi, yalan demək istəmirəm. O məndən iki sinif böyüdü. Amma sonraki illərdə biz yaxınlaşdıq. Yazıçılar Birliyində də, Milli Məclisdə də bir yerdə olduq. Və Yusif haqqında mənim xatirələrim çoxdur və bu xatirələrin də bir qismi yumoristik xatirələrdir. Hı-hı. Çünki mən o keçən səfərdə biz Emin haqqında danışanda dedim ki, burada bura gələndə mən elə bir növ bağışlayın, qəbirsanlığa gedirəm. Çünki ancaq dünyadan köçmüş dostlarım haqqında verilişlər gedir, Emin haqqında da, Yusif haqqında da. Amma bu ovqatı pozmaq üçün biraz mən yumor qatmaq istəyirəm söhbətimizə və xüsusilə Yusiflə bağlı. Yusifin demək bir belə bir xəsiyyəti vardı, biraz tənbəlliyi vardı. Biz bir yerdə şeydə idik, Misirə getmişdik. Səhər mən danışdım ki, şeyə aparsınlar bizi piramidalara baxmağa, biraz Qahirədən aralıdı. Yusifə dedim, sabah Yusif gələk piramid olur. Əlbəttə anar, necə ola bilər? Misirə gələk, piramid olaraq getməyək. Dedim, hə, amma tezdən gələcəyik, 8-də lap istəyirsən, 7-də gedək. O üçün saat 8-də gəldilər, döydülər qapını, mən də keçdim. Yusif, Yusif, dur, hə, nədir, deyirəm, piramid olaraq gedirik. Əşik, kinoda görmüşük də, nəyə gedəcəyik? Getmədi. Sonra demək, onun... Çətin vəzifələrdə işləyirdi bu, çünki kinostudiyada İntiqam da burada da ondan işləyib. Kinostudiyada baş redaktor olmaq da çətin idi, sonra Ulduzun redaktor olmaq da və Azərbaycan jurnalında redaktor olmaq. Cürbəcür adamlar yazılar gətirir də, indi istedadlı yazılarla bərabər grafomanlar da var, onlar da gətirirlər. Onlara da nəyisə bir cavab vermək lazımdır və Yusif onların da dilini tapırdı. Demək, kinostudiyada bir nəfər buna senaristini gətirib, baxıb görüb ki, bu yaxın qoyla senaridir. Amma o adam da çox belə şeydir, belə, necə deyirlər, inatkardır. Bir dəfə Yusif də hər dəfə deyir ki, arxain ol, bu ay baxacaq, arxain ol, gələn ay baxacaq filan. Bir gün gəlir kinostudiyanın, elə bu kinostudiyanın binasıdır da, laboratoriya əsas o senari olan, senari heyəti olan binadan biraz aralıdır, xeyli aralıdır. Səhər Yusif gələndə görür, deyirlər ki, bilirsiniz, burada laboratoriyada yanğın oldu filan zat. Bu da keçir sonra, bir də görür o senarist kapıda deyir. Yusif müəllim, bəs demişdiniz, bir gün gəlin. Nə oldu? Təbə, görmədin, yandı da orada. Qarqızlar, sən senarın orada yandı. Ana müəllim, çox gözəldir ki, yaxşı xatirələrlə başladı söhbətinizə, maraqlı əhvalatlarla və bu özü də bir ovqat yaratdı. Bəli, biz dedik ki, o işıq, yaradıcının işıq, eyni zamanda onun şəxsiyyətindəki işıq. Şəxsiyyətində bir ədə sözü bəlkə mən əlavə eləyim ki, ürəyimdə qalmasın. Mən demək, o vaxt Türkiyədə Memar Sinan Universitetinin dəvəti ilə 7 ay orada dərs dedim İstanbul Universitetində Azərbaycan Ədəbiyyatından. Və mən gedəndə Yusif, o vaxt Azərbaycan jurnalının redaktoru olmaqla bərabər həm də demək təklif elədim və o yazıçılar bizim birinci katib oldu. Mən orada olmayan müddətdə Yusifin yerində yəqin, hamını demirəm, amma bir çoxları olsaydı mütləq o vəzifəni öz öhdəsinə götürəcəkdi. Çünki hakimiyyətdə xalq cəbhəsi idi, xalq cəbhəsi də Yusifin o vaxt yaxınıdır. Yusifin nüfuzu vardı, Yusif birinci katibidir. Anar isə məlumdur, Türkiyə gedib qayıdacaq, qayıtmayacaq. Bir plenum keçirdi, bunu mütləq eləyə bilərdi. Amma eləmədi. Eləmədi, çünki onun üçün etibarı dost olmaq
bütün başka şeylerden üstündür. Ben de bunu hiçbir vakit unutmam. Güzel. Bilirsiniz, bugün burada elə çəkili söz insanlara əyləşiblər ki, mən əminəm Yusif müəllimin ruhu bugün şaddır. Çünki sözə önəm verən Yusif Səmədoğlunun ruhu bugün dostlarını və sözün bayramını görür. Bu məqamda Ramiz müəllimdən istəyirik davam eləyək. Ramiz müəllim, Anar müəllim yazılarının birində Qətil günü romanı ilə bağlı çox maraqlı bir fikir söyləyib ki, Qətil günü müasir ədəbiyyatımızın həqiqət günüdür. Haradasa bu cür adlandırıb. Yusif Səmədoğlu özü də başdan ayağı həqiqət idi axı. Sözündə, əməlində, yaşamında, ideologiyasında və bir ədəbiyyat insanının həqiqət olması bu hardan, nə cür və necə gəlməli, baş tutmalıdır? Bilirsiniz, Anar da dedi, Yusif Səmədoğlu az yazıb, belə bir baxanda. Amma baxır nə yazıb da, söhbət ondan gedir. Qətil günü romanı, yəni hər halda yəni çox ağır yüklü romandır, yəni bu bir mənalı. Təkcə həm poetik gücünə görə, həm bədii gücünə görə, həm də ki daşıdığı ictimai mənaya görə. Orada üç roman var, çox ciddi. Təsəvvür edək, burada repressiya dövrləri var, ondan əvvəlki dövr var. Əsərin qəhrəmanı xəstədir, yəni mahiyyətcə cəmiyyətin xəstəliyi ilə bağlıdır, yəni belə sadə roman deyil, yəni çox ciddi. Mən elə bilirəm ki, bizim, yəni təzə söz demirəm, 20-ci əsr Azərbaycan ədəbiyyatı, ümumiyyətlə Azərbaycan mədəniyyəti iki intibah yaşayıb. Bir əsrin əvvəlində, bir əsrin ortalarında. Anlar, ikinci intibahın mən bilən, belə deyək də, şah əsərlərindən biridir yəni. Amma mən istəyirəm toxunan bir məsələyə ki, niyə Yusifin az yazmağının çox ciddi səbəbi var o dediyi. Bilirsiniz, yəni biz demirəm biz Yusifdən az məsuliyyətliyik. Yusif çox məsuliyyətliydi sözün qabağında. Yusifin, deməli, Qətil günü romanı əvvəlki hekayələri şəhər mövzusundaydı. Bizdə şəhər nəsrinin yaradanlardır. Mahiyyət etibarilə Anar, Yusif, Yusif Səmədoğlu, yəni Elçin hekayələri. Yəni bizdə şəhər nəsri sözün ciddi mənasında, yəni 60-cı illər, 60-cı də yaranmış nəsirdir. Amma Yusif şəhər nəsrindən, o hekayələrdən birbaşa Qətil günü kimi mənə gəlir ki, kult əsəridir də. Yəni bir roman, Faulkner'in bir gözəl sözü var da, Faulkner özü bəlkə 20 dənə roman yazıb. Deyir ki, hər yazıcı bir kitab yazır da. Yəni Yusif mahiyyət etibarı ilə öz kitabını yazdı. Yusiflə bağlı və o kitab da Azərbaycanın ədəbiyyat tarixində həmişə qalan, əbədi qalan kitablardan biridir. Xoşbəxtdir. Məsələn, nə qədər ölüm orada Babakaha. Sizə deyim ki, əsərin bəlkə əsas qəhrəmanı Sədə Əfəndidən, xəstədən, nəm şairdən qabaq, ölümdür əsərin əsas qəhrəmanlarından biri. Amma mən Anarla 100% razıyam ki, amma o əsərdə bir işıq da var. Bir vicdan işığı var. İnsanın vicdan, ədalət işığı var. Bax, bayaq dediniz, həqiqət işığı var. Yəni, o işıq o düşür, o tüm faciələr üstünə. Deməli, Yusiflə bağlı bir şey deyim ki, Yusif mənim deməli bir neçə ad günümün tamadası olub. Əmrəcanda bir şəxsi. Deməli, çox... Tamada olmağı xoşlamır. Qulaş, qulaş. Səni görə çox istəyirmiş. Gör nə deyirəm, qulaş. Deməli, tamada olub Fərman Kərimzadə olub. Bir kitabə. İsi olub Məlizadə və Yusuf olub. Bunu Fərman Kərimzadə klasik tamadadır. Yəni, bu adamın çıxışları, gözəl, poetik, patetik belə Fərman, yəni yaz, çap belə bir essedir. İsi də zarafatçıl adamdır. Yəni, isminin də hamısı yumorlandı. Yusif çox danışan deyil. Və bizim deməli, ad günləri belə idi ki, Əmrəcanda. İndi maşın olanlar maşınla gedirdilər, cavanlar biraz qalırdılar. Axırıncı heç olmasa elektrik satışında da özlərin. Ən çox qəribə idi ki, ən az danışan Yusif idi. Ən gec qutaran məclislər Yusif tamada olanda olan məclis idi. Çünki imkan verirdi, hamısı danışırdı. Və Yusif, və bir şeyə mən sonra qayıdacaq, amma bir məsələyə, bir mənə ad toxunmasın. Bir Yusifin, Anar dedi, kino ilə bağlı, əsərlərlə bağlı, Yusif həm də gözəl naşir idi. Və deməli, 70-ci illərdə, 76-da deyəsən, oldu. Sonra mən vasıda 77-də. Deməli, Yusif gəldi Ulduz jurnalında redaktor, sonra da Əkrəm gəldi Azərbaycan jurnalında redaktor. Deməli, öz əsərlərin 70-ci illər, 78-ci ildə Sovet qoşunları Əfqanistana girdi. Mühit dəyişdi, qəribə bir-birə, deyir o, şurupları bərkitdilər. Belə bir... Cəhd oldu. İdeoloji cəhətdən çox belə daha sərt bir dövr gəldi.
Ve burada mənim, bizim dostlar o dövr yaşanmış, əsərlərimiz o dövrdə əsərlər çap olunan adamlardır, hekayələri. Azərbaycanda o vaxt çap olunan povestləri, nəğmə hekayələri, romanları, şeirləri eserinin belki heç arasında çap etmək olmazdı. Mən o düşüncədəyəm. Mənim özümün şehirlərim var idi. Drujba'da getməli idi. Mənim bir ikisi vardı, Şilasov vardı. Dedi Ramiz, nə danışsın, bunu necə vermiyorum bu şehirləri. O şehirlərin hamısını burada çap elədik. Burada çap. Və orada da heç şübhəsiz ki, o naşirlərin rolu xüsusidir. Həm Yusufun, həm Əkrəmin. Yusuf belə gözə girmədən, qəhrəmanlıq elədiyini göstərmədən, amma çox ciddi işlər gördü və çox ciddi əsərlər çap elədi. Yusuf naşir kimi də o dövrün ulduzunun bəlkə də ən parlaq dövrü idi. Sonra da Azərbaycana gəldi. İndi o yükü bizim dostumuz İntiqam daşıyır. Amma mən bilən o vaxt o yük daha ağır idi. İstəyir daşısın. İstəyir. Burada İntiqam müəllim sizə keçək. Mən Yusuf Səmədoğlu haqqında materiallara baxanda sizin adınız o qədər keçdi ki orada. Yəni onun haqqında məqalələr yazmışsınız, müsahibələr götürmüşsünüz, elə Ramiz müəllimlə müsahibələr götürmüşsünüz. Sizin bir dostluğunuz olub, birlikdə işləmişsiniz. Hətta Seyran Səhavətin qəbr üstü Yusuf Səmədoğlu ilə qəbr üstü söhbəti Kenguru hekayəsində sizin adınız keçir. O da bir intriş neyinir? Nax ayırır, belə yazıb. Deyir ki, deyir, baş redaktor əvəzi işləyirəm. Deyir, bəs baş redaktorun kimdir? Deyir, Yusuf Səmədoğlu. Yəni, indiyə qədər də belə qələmə verir ki, yəni siz hələ də onun baş redaktor hesab edirsiniz. Buyurun, sizin xatirələrinizi dinləyək. Qəti yanılmayıb, Seyran, az-az yanılır. Burada, bu dəfə də çox həssas, dəqiq deyib. Hərçənd də elə bir söhbət olmuyor bizim aramızda və ya, Yusuf da yəqin elə bir söhbəti olmuyor. Xəyali söhbət. Bu xəyali söhbətdir. Yazısı fantaziyasıdır. Əslində xəyali deyil ki, şəx fantaziyasıdır. Onu da sonra keçərik. Bu həqiqətən belədir. Ona görə ki, mən... Cavda mən onu istəsəm, ixtisar eləyərəm. Yox, qətiyyən. Ona görə ki, o Yusuflə bağlı olduğu üçün, məni ilə bir olaraq demirəm, Yusuflə bağlı olduğu üçün heç qəti əl vurmaq lazım deyil. Ona görə ki, o mənim üçün o qədər əziz, o qədər unudulmaz bir insandır Yusuf ki, mən doğrudan da bugün elə hesab eləyirəm ki, mən onun qoyduğu bir yolu davam etdirirəm. İndi bacarıram, bacarmıram, bu başqa söhbətdir. Amma o yolu davam etdirirəm. Mən Yusuf kimi redaktor olmaq istəyirəm. Çox qəribədir, bəzi adamlara təəccüblü gələcək. Ona görə ki, çoxları belə hesab eləyirlər ki, indi Ramiz müəllim yaxşı bir söz dedi. Dedi ki, o gözə soxulmadan, özü fəallıq göstərməmək bir adı var idi, metodu var idi onun. Zahirən elə görünürdü ki, güya Yusuf heç belə işə də az gəlir, bu əsərlərin oxunuşuna da çox müdaxilə eləmir. Amma bilirsiniz, necə dəqiq və həssas tuta bilirdi hər şeyi vaxtında. Əsərləri nə lazım idi, onu görürdü Yusuf. Nəyi lazımdı, görürdü. Mən o məsələ bir xüsusiyyətin deyim, redaktor kimi. Şeir gətirirdilər, qoyurdular Yusufun qalağına poezi şöbəsi hazırladığı, nömrə üçün hazırladığı şeirləri. Yusuf onlara göz gəzdirirdi. Birdən görürdüm, belə oxuyurdu bir bəndi. Yaxşıdır Yusuf. Şair evində böyümüş bir adam idi, özü də filoloji savadı, gözəl də oxuyurdu şeiri. Oxuyurdu bir bəndi, deyirdi, gör, nə gözəl deyib. İnanırsınız, mən baxırdım ki, Yusuf şeirin heç hamısını da oxumurdu. Əgər o şairin bir bəndi ilə, iki misrası ilə onu tuta bilirdi, hiss eləyə bilirdi ki, bu şairdir. Bu həqiqətən şairdir və bu əsər, Bunu çap eləmək olar, bu insanı çap eləmək olar. Bax, o cür yanaşma var idi. Yəni, duymaq, hiss eləmək bir sözündən, bir cümləsindən. Bu, redaktor üçün çox vacib bir xüsusiyyətdir. Ondan başqa, Yusufun bilirsiniz, həm də bir, mən ondan bir şeyi də götürdüm. O da nədir? Çox şey götürmüşəm yəni. Bir şey də odur ki, daha deyəcəyim bir məsələ. O da bilirsiniz, Yusuf ədəbiyyata geniş ürəklə, geniş... prizmadan baxırdı. Yusuf çox, Anar müəllim, Ramiz, Sabir müəllim də hamısı danışacaq, görəcəksiniz. Yusuf son cəhətdə böyük bir istedad idi və buna baxmayaraq bir naşir kimi də, istər kinostudiyada biz işləyəndə o zaman, istər sonra jurnalda, Azərbaycan jurnalında işləyəndə.
Mən gördüm nə qədər böyük belə ürəklə, böyük səxavətlə müəlliflərə yanaşır. Ona görə deyirlərmiş ki, İntiqam müəllim həmişə kabinetinin qarşısında canlanma var idi. İnsan axını olurdu. Bilirsiniz, o mənə nə dedi? Dedi, İntiqam, ədəbiyyat yalnız şedevrlərdən ibarət deyil axı. Bu bir ordudur, yazçılar ordusudur. Hərə öz qabiliyyəti çərçivəsində yazır. Və bu ədəbiyyatın var bir ümumi mənzərəsi var. Biz onu süni surətdə, süni şəkildə bəziyə bilmək. Bax, mən Yusifdən bunu öyrəndim ki, yəni dar ürəkli, qısır olmaq lazım deyil. Ədəbiyyata geniş prizmadan baxmaq lazım. Doğru, İntiqam müəllim, minnətdarıq sizə. Əlbəttə, davam eləyəcəyik. Biz dəfələrlə Seyran müəllimin adını çəkdik. Sizin də çıxışınız zamanı Nailə xanım da bəzi məsələlərə toxundu. Seyran müəllim, davam eləyək sizlə. Təbii artıq fikriniz formalaşıb, nə demək istəyirsinizsə bilirsiniz. Amma mən istəyirəm, dediklərinizin içində bir məsələyə də toxunaq. Yusif Səmədoğlunun unikal xarakter ustası olmağına. Yəni, bunu onun ssenarilərində də görürük, bunu onun nəsrində də, əsərlərində də və təsvir üsulunun özünə məxsusluğu və rəngarəngliyi xüsusilə gözə çarpır. Salih, mən istəyərdim burada bir şey də əlavə eləyək ki, Seyran müəllim bayaq mən adını çəkdiyim kenguru hekayəsi var idi. Bu, Yusif Səmədoğlu ilə qəbrüstü söhbətdir, xəyali söhbət deyil, mən buna gerçək söhbət deyərdim. Aha, əlinizdədir. Və Seyran müəllim, bu kengurunun bir fəlsəfi, bir anlamı var, elə deyilmi? Siz bütün insanları kenguruya bənzədirsiniz. Buyurun. Bax, ünvanladığımız bu iki məsələni açın bizim üçün. Yusif Səmədoğlu ilə biz 10 il bir yerdə işləmişik. Bir var rəsmi işləmək, o əmək kitabçasını olur filan. Hamı elə insan doğulan gündən, ölən günə qədər o əmək kitabçası oldu, olmadı, elə işləyir də, elə döyü, belə götürəndə. Bekar adam da işləyir. Və inandırım sizi ki, mənim ömrümün ən rahat 10 ili, ən rahat. Elə evimizdə də elə rahat olmamışam. İnanın mənim səmimiyyətim, mən də İranımız gibi uşaqlar hamısı bilir. Heç mən beşikdə də elə rahat olmamışam. Bu amma mənə ait deyil təkcə. Uldu jurnalının bütün kollektivi o rahatlığı görüb. Məsələn, mənim aləmimdə Yusif Səmədoğlu dünyanın ən rahat, bəlkə də onluğundadır. Ən rahat adamıdır ilahi. Ən rahat adamıdır. Yəni, bunda bir qram bir rahatlıq yoxdur. Sonra Yusif Səmədoğlu, bu, mən bir dəfə bir söz dedim, dedim kim ki, yumoru yoxdur, o sosial müdafiədən ədbi naziri var, ondan danışıb onların hamısına invalid knişkası vermək lazımdır. Çünki yumorsuz adam elə invaliddir də götürəndə, elə deyil. Yusif Səmədoğlu da yumor aşıb daşırdı. Bir dəfə mənə dedi, gedək bizə nəsə oradan da nəsə götürək gedək ayrı yerə. Gəldi qapıya yaxınlaşanda dedi ki, məndə bir tutuquşu var, onun tərbiyəsində qüsur var. Deyirdi, ana bacı söhüşsür, o deyir, vecivə alma, deyir, yəni deyir, elə hamıya söhüşsür. Siz de yazmışsınız ki, dünyanın ən tərbiyəsiz tutuquşusu da o. Tutuquşusu, bəli, orada. Yəni, Yusif o dünyanın ən tərbiyəsiz tutuquşusu ilə də dil tapan bir adamdır. O deyir, bu quş dilidir, onu Süleyman bilir ancaq. Yəni, bu adam, sonra Yusifin, anar müəllim onun məndən, daha qədim bilir, duyur, təbii. Yusifin bir xasiyyəti var ki, bunu mən bilən Yusifi bir əz tanıyanların hamısı duyar, sabir. Ki, bu adamı bu dünyada, danar mənim təsdiq edir onu, bunu heç nə ilə təcrübləndirmək mümkün deyildi. Bu adam elə bil anadan gələndə, elə bil bunun o körpənin qırxı çıxandan sonra bu artıq təcrüblənib qutarmışdı. Bunu heç nə ilə təcrübləndirmək olmur. Elə nədir? Məsələn, gəlib deyirdin ki, məsələn, Frankəs ölüb də, hə, görən niyə öldü, bəs salam, ay, təəccüblənsin ki, bu cavandır də, təəccüblənir yaxı biz hamımız. Demirəmə, bu ürəyi yanandı, öldü, ürəyi yanırdı. Xasiyyəti vardır ki, heç kəs yasaza da getmirdi. Deyəndə deyir ki, onlar da mənim yasıma gəlməsin. Amma anar müəllimin sözünün qüvvəti düz deyir. Bu adam elə səndən, belə bir eldə söz var, xeyir-şər. Amma Allah cəm ölənlərimizin hamısına rəhmət eləsin, sabir.
Mənim atam rəhmətə gedəndə biz Meğridə bir məktəbin qabağında Səməd Ruhun heykəlini qoymağa getmişdik rəhmətli Yusifinə. Özü də Şuşadan getmişdik. O anar mənim yanında o Şuşada Səməd Ruhun yubileyi Şuşada Xankəndə qeydən sonra dedi qaqa mən tək getmək istəmirəm dedi gedək. Nəsə oradan Ramiz Tanir mənim qardaşım xanlar kişi atamın vəziyyəti ağırmış. Dəmir yol telefonu nəsə tapıb Yusifinə danışır. İndi Qadir Xüsus dedik, bəlkə bir Qaradizdə bir düşək düşdük gördüm, nəsə, o gəldi, mən gördüm evin qapısında çoxlu ayaqqabılar var. Mən içəri girmək istəyəndə Yusif dedi ki, sinəmlə sabit, dedi ki, Qaquli, sən dayan. Girdi içəri, bir 5 dəqiqədən sonra çıxdı, dedi, baban, belə dedi, baban səni gözləyir, get əlini qoy, ürəyinin üstünə qoy, sakitləşsin. Gördüm ürəkdən, Ramiz nə təhər bax, inanın ki, belə, nə bilim. Qoydum belə əlim, belə, o amplitudalar azaldı və qutardı və kişi canını tapşırdı. Qəbirsanlığa da getdi. Deməli, orada dəfn eləyirlər. Hamı yığışıq Yusuf Səmədoğlunun başına. Elə bir ki, qəbirsanlıqda mənim atamın dəfni yox, Yusuf Səmədoğlunun yaradıcılıq gecəsi keçirilir. Bu, bilsiniz, bu o qədər möhtəşəm bir məsələdir. Yəni, Yusifin adamlara yaxınlığı. Özü o, mənim bizim məkkətdə bir adam Yusif Səmədoğlunun bir cümləsini də oxumamışdı, Anar müəllim. Səməd Ruhunun oğlu kimi nə boyda sevgi vardı. Yusif işçilərinin qayğısına çox möhkəm qalırdı. Birdən gəlirdi, Anar müəllim o məsələni bilir. Bizdə bir mavim vardı, adını demirəm idi. Onu Yusif Səmədoğlu belə zarafatcan baş redaktorun təlim tərbiyə işləri üzrə qoymuşdur. Anar bilir, hamı bilir kimdir. Bizim də dostumuzun istedadı bir adamdır. Deməli, gəlirdi, onu çağırırdı. Bu, bizim uşaqlara nə olub, bunlar niyə bek yaptılar? O da deyir ki, Anar müəllim, abet yaxınlaşır, nə bilim valla, bilmirəm. Abet yaxınlaşır, nə bilim valla. Bir də gördü, iki nərə yüzlük, ya bir 150 maaş çıxardı ki, gedin, İşinizi görün, burada beykaf gezmək olmaz. Bu da bunun bu tərəf. Bir dənə də balaca xatirəm deyim və bir dənə də sözümü deyim. Deməli, mənim dostlarım, çox yaxın dostlarım olub da, o cəhətdən mən Allahım qədər yarmışam dostlarımla və onların bir neçəsi artıq dünyasını dəyişib, qalanlar da var. İnanırsınız, mənim dostlarımın heç birisi, başda Yusif Səmədoğlu olmaqla heç birisi intiqam, hələ aradan neçə il keçib gör. Hələ onlar mənim üçün xatiriyə çevrilə bilmirlər. Bəli. Məndə bu alınmır. Bəli, bəli, bəli. Elə biləm, Yusif bu saat bu verilişində nə baxsa gedəndə zəng eləyib deyəcəm ki, qala, sənin haqqında veriliş eləmişsin, bəs ona bax. Yəni, Seyir Həməm, təbii halda, bəli. Hamımız üçün var bu şey insanlar, onların... Mən iki ciltdən ibarət qaça-qaç romanı yazmışam. Bəli. Demək olar öz həyatımda, amma elə də demək olmaz, məndən keçən və mənim keçdiyim adamlardır. Orada roman içində povest. Orada ən böyük, belə deyək, xatirə Yusif Səmədoğlu haqqındadır. Sonra bir dənə də kenguru hekayəsi yazdım. Getdim Yusifilə qəbir üstü söhb edirdim. Mən ildə 3 dəfə Yusifin qəbirin üstünə gedirəm. İnanırsınız, o telefonun zariyyatqası qutarır, heç hələ zəng eləyəmirsən də. Yəni, o insana aid. Məqamında və məkanında. Ondan sonra mən belə elə bir böyük zariyyat qalıram. Deməli, doğum günü dekabr ayının 25-i, ölüm günü avqustun 17-si, bir də özüm anadan olan günü gedirəm. Belə, inanın ki, əməlli başlayım, deyim, mən üzr istəyirəm, ağlı başında adamam, ayıq adamam, özə realist adamam. Belə elə bir ki, belə əməlli başlı söhbət edirik onunla. Biz deyikində Sabir müəllim, sizlə davam edəyək. Sabir müəllimlə onların... Sabir müəllimlə, aha, o biraz başqa söhbət olacaq yəqin ki. Çünki o, bəli, Yusif Səmədoğlu Sovet dövründə ən cəsarətli hekayələr yazanlardan idi. Siz bir də məsləkdaş olmuşsunuz, birlikdə çıxışlar eləmişsiniz və 20 yanvar faciəsində o birinci olaraq canlı ayamda bu faciəni dünyaya bəyan elədi. Buyurun, siz daha bunları yaxşı danışacaqsınız bizə. Mənlə əvvəl çıxış eləyən dostlarımla fərqli olaraq Yusiflə bir yerdə işləməmişik. Yəni, kino studiyada, yazıçılar ətfağında, jurnallarda.
Ama bütün bu edebi mühitte bir yerde olmuşuq da, tez-tez rastlaşmışıq. Ona münasibətimdə bir qəribə məqam var. Riyazçılar İttifaqında bir müzakirə idi və mən də ədəbiyyat haqqında məruzəçi idim. Və fikrim belə idi ki, hər şey açıq deyəcəm, yəni güzəşsiz. Anar bəy də deyir ki, gətir bir buna baxaq falan. İnsafən axırıncı bir yarım saat qalmış planı baxdıq. O da bir şey demədi. Yəni mən doğrudan həmin çıxışda hər kəs nəyə layiqdir çalışırdım. O cür qiymət verim də. Qurtardı müzakirələr ki, gün keçdi. Axşam bilmirəm gecənin hardasa 10-di, 11-di neçə idi. Bir də gördüm ki, zəng gəldi və Yusif Səmədoğludur. Yusif Səmədoğlu mənə deyir ki, Sabir, Anarla bir yerdəyik, sənə bir söz demək istəyirik. Bilmirəm, Anar bəyin yadındadır, yoxsa yox. Dedi ki, sən bugün çox böyük bir iş gördün, sən bizim qardaşımızsan. Bu söz sonra verdi, Anar da təxminən ona bənzər bir söz dedi. Yəni, mən gördüm ki, Yusuf üçün qardaşlıq, dostluq əslində ədəbiyyata, əsl ədəbiyyata vicdanlı münasibətdən keçir. O varsa deməli dostluq başlayır. Biz çox oturub durmamışdıq, amma onun... Bilirsiniz, mənim düşüncəmə görə, yəni hər kəsin yerini onun şəxsi keyfiyyətləri ilə bərabər şübhəsiz yaradıcılığı müəyyənləşdirir. Yusif Səmədoğlu Azərbaycanda o ziyanlıq deyilən bir söz, anlayış var. Onun ən parlaq nümayəndələrindən biri idi. Həm şəxsiyyəti ilə, həm əxlaqı ilə, həm yazısı ilə, həm münasibətləri ilə, hər cəhətdən. 60-70-ci illərdən başladı əslində bizim doğrudan da ədəbiyyatımızın yeni bir dövrü, bir intibah dövrü, intibah dövrü başladı. Məncə doğrudan da Yusif Səmədoğlu o intibahın zirvələrindən biri idi. Yəni o, qətl gününün bütün forma mürəkkəbliyi, bütün müxtəlif dövrləri gətirib bir arada, bir araya gətirməsi, baba kaha və onun ümumiyyətlə bir dünyadakı fəlakətlərin simvoluna çevrilməsi filan, bunlar müharibələrin hər şey. Amma bundan əlavə, mən, məsələn, o romanın məncə dünya ədəbiyyatında belə özəl bir, xüsusi bir yeri olmağını mən başqa bir səbəbini də görürəm. Sadəcə olaraq burada Azərbaycan dili, Azərbaycan sözü zirvədədir. Azərbaycan sözü, yəni bizim nəsr əsərlərimizlə müqayisə eləsəniz, deyək ki, dil sarıdan yanaşı qoyula bilən əsər çox azdır. Və bir xasiyyətdə də, bir xüsusiyyətdə var. Bu bir şəhərdə böyümüş bir, Səmədoğlunun ailəsində böyümüş bir şəhər uşağı. Və birdən romanı açırsan, başdan əvvəldən axıra kimi şəhər folkloru ilə kənd folkloru içsədir. Başdan ayağa Qazaxın, deyək ki, o adi danışıq dili ilə şəhərin bütün leksikonu bir yerdədir. Və mən belə baxdım ki, niyə Yusuf az yazır, onda az yazmağının anar sağ olsun, onun sonuncu romanını haqqında geniş, yaxşı bir yazı yazmışdı. Təəssüf ki, onu qurtara bilmir. Mən o romanı oxuyanda gördüm ki, bu cür əsərləri çox yazmaq olmaz. Mən Yusufin, hətta Milli Məclisdə görmüşdüm, bir bloknotu vardı, belə aşırırdı. O bloknotda bir də gördüm, bir söz, iki söz, mən gördüm bu dialoqları yol gedə-gedə yazır, təyyarədə yazır, harada yazır, yəni elə romançı çox az görərsən ki, dialoqları, romanın, gələcək romanının parçalarını öz dəftərlərində yazsın, o yadına düşürdü. Çünki o ölümlə bağlı, başqa məsələlərlə bağlı, elə birinci cümləsi qətl gününün. Bunlar elə şeydir ki, bu aforizm kimi doğulur. Bu birdən-birə doğulur və onu qeyd eləməsən yaddan çıxıb gedəcək. Qətl günündə onlarla elə hadisələr var. Yəni, o roman haqqında indi burada geniş danışmaq istəmirəm, amma bir də mən Yusifin, mən o romanından əvvəl hekayələrini biz oxumuşduq. Və o hekayələrin hər biri əslində bir maraqlıdır ki, məsələn, onun elə qəhrəmanları var ki, həm romanda var, həm əslində hekayələrindən gəlir. Məsələn, Felçer Mahmud var onun romanda. Hekayələrdən başlayıb, gəlir sonra romandan da keçir. Müxtəlif o cür şeyləri, epizodlar var. Surətləri var onun qəhrəmanları. İlk baxışda, dediyim kimi, ziyalıdır və belə çox şeyləri, elə bilirsən, çox şeyləri çox ciddi, nə bilim, emosional yanaşmır, biraz bəlkə soyuqdur, bəlkə daha müdrik yanaşır deyə bilmərəm.
Ama bir neçə hekayesini oxudum, gördüm bizim, mənim ona sevgimin və bizi bağlayan bir çox şeylərin açarı hekayelərdədir. Məsələn, 220-ci otaq hekayesi. O dostları Moskvadakı oxuyublar və birdən birə sonra bunlar Bakıya qayıtmaq istəmirlər. Hamısı yeni, əylənmək filan. Bu üçüncü dostları gəlir, bunlara baxır, deyir. Gəlsinlər, adamlar tüpürsünlər bunlar, üzünə bunlar harada. Yəni bu Azərbaycanda sən qayıtmalısan o torbağa, sən o vətənsinsən. Yaxud balaca bir səhvəli hekayədir, unudulmuş sözlər haqqında hekayəsidir. Üç dost. Bu deyir, gəlin unudulmuş sözlərdən danışaq. Biri bir xəstəliyin adını deyir, əndrabadi bir sözdür. O birisi başqa bir ad deyir, üçüncüsü başqa bir ad deyir. Bu qulaq asır axır, üçüncü dost deyir, gəlin mən də sizə bir başqa söz deyim. Deyir, bu sən ən unudulmuş sözlərinin birini deyir. Deyir, 1828-ci il düşmən say müqaviləsi. Balaca bir hekayədir, yəni bu millət nə cür yata bilər? Ən unudulmuş sözlər, 1000 dənə xəstəliyada ən unudulmuş söz budur, bunu unutmaq olmaz. Deməli, Yusifin hekayələrindəki o qeyri-adi vətən sevgisi, vətəndaşlıq sevgisi, yəni Yusif bunu deyən deyil. Yusifin heç bir hekayəsində sonda gəlib hər şeyi açıq demək olmur. Məsələn, soyuq daş hekayəsi var, oturub daşın üstündə sevgilisi gəlib görüşməyə, amma bu sevgilisinə bir qonaq gəlib şəhərdən bir zəngin oğlandı. Hiss olunur ki, evdə bu oğlan evlənməyə gəlib, bu evdə bu qızı rahatlıq vermirlər, bunu oğlana vermək istəyirlər, gəlib amma köhnə sevgilisinə görüşmək. Oturub daşın üstündə, hər gün o qız otururdu onun yanında. Bu gün deyir, gəl otur yanında, deyir, daş soyuqdur, otura bilmir. Heç nə demir, hekayəni orada qurtarır. Bəlli olur ki, bunların həyatı bitdi, bunların sevgisi bitib orada. Çünki həyatlarına ayrı bir adam daxil olur. Yəni, o şəkildə novellə kimi qeyri-adi bir yekunlaşdırmaq vardır. İndi söhbətimin bu yerində mən bizim biraz da Yusifin ayrı xarakterini deyim. Biz Milli Məclisdə də bir yerdə idi Yanar bəylə, Yusif əvvəl, Yusifindən sonra Vaqif də gəldi ora. Amma əsas Vaqifin xarakterindəki və elə Yusifin də Vaqifin xarakterindəki bir cəhət odur ki, onlar ziyalı övladıdır. Səmədurun kimi məşhur bir kişinin övladıdır bunlar. Bunlardan heç də tələb eləyən yoxdur. Həyatlarını yaşayırlar. Amma millət, xalq çıxıb Qarabağ məsələsində meydana. O millətin səviyyəsi hamısı eyni səviyyə deyil. Çoxu o millət o kütlə psixologiyasından qorxub qaçırdılar. Çoxu meydana yaxın düşməyə ürək eləmirdi, cəsarət eləmirdi. Səviyyə o deyildi bəlkə onlar üçün. Onlar biraz ayrı səviyyədə. Yəni, Yusif tamam ayrı bir mühitdən keçib gəlirdi. Amma Yusif o kütlənin içində getdi. Girdi və bəziləri o kütləri balkonlarından müşahidə edirdilər. Sonra da ona həqarət edirdilər o meydana. Niyə bu meydanda belə deyirlər? Amma Yusif gəldi ora. Yusif gəldi, orada sözünü dedi. Xalq cəbhəsinin içində o vaxta qədər... Bir müddət Yusif aparırdı o mitingləri. Yox, meydanları aparan, bəzi vaxt meydanlar 89-da meydanın idarəçiliyi bəzən Yusif eləyirdi. Eyni zamanda xalq cəbhəsinə idarə heyətinin seçicisinə gəldi. Hətta onu xalq cəbhəsinin sədri seçmək istəyirdilər. Yəni, mən onu mühüm bir məqam hesab edirəm. Yəni, yazçı, böyük əsərlər, böyük, nə bilim, hekayələr, poeziya, hər şey öz yerində. Amma xalqın taleyi həll olunan bir yerdə kənarda dayanmaq olmaz. Anar yox idi Bakıda, kənarda idi, amma bir məktub yazmışdı. O məktub yadımda da, o məktubu mən meydanda oxumuşdum, amma Anarın... Bakıda ondan 8-9 dəfə mən çıxış eləmişəm. Yox, sonra 88 deyirəm mən. Sonra 89-da ziyalıların, o cümlədən sənin çox çıxışın olmuşdu. Yəni demək istəyirəm ki, Yusif Səmədoğlu həm yazıları ilə millət, məsələn, qətl günü doğrudan da 20-ci yüzyıl Azərbaycan tarixinə işıq tutan bir əsərdir. 37-ci il, ondan əvvəlki, ondan sonraki hadisələr və o qara kəha elə o kommunizm kabusuydu, elə o sosializm kabusuydu. Bütün millətləri ağzına alıb aparan bir o külək, o rüzgar, onları nə cür yazın? Aydın da, Sabir müəllim. Ona görə də mən hesab edirəm ki, Yusif Səmədoğlu həm yazıçı kimi, həm ictimai siyasi xadim kimi, həm bir millət vəkili kimi bizim ədəbiyyatımızda son dərəcə önəmli bir yer tutur və mənə elə gəlir ki, Səməd Vurğun
Rusif, Vagif, o cümlədən Rəsulza, Anar. Bu ailələrin belə bir millətin taliyi ilə bağlı bir silsilə gördüyü işlər hər halda 20-ci əsr bizim 20 və 21-ci yüzyıl üçün Azərbaycan üçün çox böyük qənimətdir. Biz onun dəyərini bilməliyik. Çox sağ olun Sabir müəllim. Biz indi verilişin irəliləyən saatlarında, dəqiqələrində zamanımız imkan verəcəksə bir daha qayıdarıq sizin bu dəyərli fikirlərinizə Yusif Səmədoğlunun meydan hərəkəti ilə bağlı. Çünki orada o qədər deyiləsi sözlər, məsələlər var ki. Biz Vaqif müəllimlə davam eləyək. Vaqif müəllim, sizin Yusif Səmədoğlu ilə bağlı bir yazınız çıxdı qabağıma. Bir yazı yox, bir neçə. Mənim oxuduğum bir yazını mən demək istəyirəm. Orada çox maraqlı başlayırdınız söhbətə. Bəzi bənzətmələrlə, bəzi dialoqla, hansısa bir sual verib suala cavab almağınızla artıq ilk sətirlərindən oxucunu alan bir məqalədir. Və təbii ki, o məqalədən irəli gələrək sual verməyəcəm sizə. Bir neçə məqalə yazan bir insansınız və Yusif Səmədoğlu ilə bağlı nəyi söyləmək vacibdir, zəruridirsə söylənirdi. Sizin baxışınızda nəyi önə çəkək? Mən axırıncı yazımda ona həsr etdiyim, yaradıcılığına həsr etdiyim yazını Böyük Azərbaycan yazıçısı belə adlandırmışam. Yusif Səmədoğlu təbii ki, mənə təkcə Səməd Vurğunun oğlu olduğuna görə yox, artıq Səməd Vurğun dərk edilmiş bir zərurət idi. Hamı onu sevirdi. Böyük yazıçı olduğuna görə və böyük romançı olduğuna görə bir romanı olsa belə, biri də yarımçıq. Ona görə, yəni bir tənqidçi kimi, bir ədəbiyyatşünas kimi onun elə bir əsəri yoxdur ki, mən onu oxumayım. Və doğrudan da Yusif Səmədoğlu böyük yazıçı idi. Mən xoşbəxtəm ki, deməli, Yusif Səmədoğlu Azərbaycan jurnalında baş redaktor işləyəndə mən də tənqid şöbəsinin müdürü olmuşam. Və demək olar ki, onu bir insan kimi də kəşf eləmişəm. Neçə illər Yusif Səmədoğlu öz əməkdaşlarının heç birinə nə əsəbləşirdi, nə bir söz deyirdi, sadəcə hamı onu öyrəşmişdi. Əsasən də İntiqam müəllim, İsa İsmailizadə hazırlayıb əsərləri verirdilər Yusif müəllimə və o da bir günlüyə aparırdı evə, müəyyən lazımı qeydlərlə qaytarır. Deməli, Yusif Səmədoğlu ədəbiyyata qanlı çörək hekayəsi ilə gəlib. 9-cu ya 10-cu sinifdə oxuyurdu, qanlı çörək. Tamamilə başqa bir ölkədən danışan bir hekayə. Amma ondan sonra 60-cı illərdə, 60-70-ci illərdə iki kitabı çıxdı, hekayələr kitabı. 220 nömrəli Otaq və Qalaktika. Deməli, birinci kitabda Yusif Səmədoğlu daha çox bir realist yazıçı kimi diqqəti cəlb eləyirdi. Onun bayaq Sabir müəllim adını çəkdi, 220 nömrəli Otaq. Öz milli mənliyini itirmiş Moskvada yaşayan tələbələr. Hamısını bir otağa yığışır. Hamısı bir otağa yığışır və bu əsərin qəhrəmanı da deməli, oradan acıqla çıxır. O qapçı ondan soruşur ki, orada kimlər qaldı? Dedi, bir fahişə, üzr istəyirəm, bir fahişə və iki oğraş qaldı. Yəni, özünü saxlaya bilmir. Hədə, millətini vurur. Bəli, bəli, ruhu. Sonra, deməli, orada olanlardan biri gözəl tar çalır. Amma milli dəyərini itirdiyi üçün keçib saksafona. Bax, belə hisslər, duyğular. Amma ikinci kitabında, Yusif Səmədoğlu'nun Qalaktika kitabında, Yusif Səmədoğlu artıq həyat hadisələrinə daha geniş müdaxilə eləyir. Məsələn, Qalaktika hekayəsində, Soyuq Daş hekayəsində. Fotofantaziya. Fotofantaziya xüsusilə çox gözəl bir hekayədir. Ümumiyyətlə, Yusif Səmədoğlu o qətl günü romanını elə belə havadan gəlməyib. Deməli, 220 nömrəli otaq və Qalaktika kitabındakı hekayələr həmçinin o qətl günü romanına qədər yazdığı üç hekayə var. İncə dərəsində yat çağı
sonra Astana, Astana və bir də Bayatı Şiraz. Amma bir də burada mən istəyirəm bir vacib məsələni qeyd edeyim. Bayatı Şirazın adını çəkdi. Anar yaxşı bilir onu. Bayatı Şiraz o hekayələrdən Astana ilə incə dərəsində bir yaz çağı ilə eyni vaxtda yazılmayıb. O qat-qat əvvəllər yazılmışdı. Təxminən 60-cı illərin 67-68-ci il idi. O vaxt yazılmışdı Bayatı Şiraz. O hekayə çap eləmədilər. O qlavritdən keçmədi və çap olunmamışdı. Və uzun illər də yatdı. Mən bir şeydə yaxşı yadımdadır ki, həmən o Bayatı Şirazın yazıldığı devri idi. Biz Yusufgil deydik. Çox adam var idi orada. Anar da oradaydı. Hamı oturmuşdu otaqda. Yusuf məni çəkdi bu biri otağa, qonşu otağa. Və dedi ki, intiqam mənə əl yazılığa göstərdi, bir roman başlamışam. Bilirsən nə gözəl roman olacaq, Allah qoysa filan o yəmpiyat. Və ondan hətta bir neçə səhifə oxudu. Mən 26 səhifə yazmışdı. O, həmən qətil gününün başlanğıcı idi. Mən sonra qətil gününü oxuyanda gördüm ki, bunlar mənə tanış gəlir bu sözlər. Bu Yusufun o zaman başladığı. Deməli, təsəvvür edin, təxminən 84-cü ildə qətil romanı çap olundu. 20 ilə yaxın müddət keçdi. Bax, Bayatı Şiraz da sənin dediğin Bayatı Şiraz da o dövrdə yaxın. Sadəcə olaraq o tutumuna görə, bədii siqlətinə görə Astana İncə Dərəsindəki bir İncə Dərəsində bir yaz çağı hekayələri ilə o səsləşir və kimsə bu kitabı tərtib eləyənlər də onları bir yerə salıbsa, bəli, çox doğru eləyiblər. Ona görə ki, həqiqətən sənətkarlıq baxımından onlar Bayatı Şirazı niyə çap eləmirdilər? Çünki orada hələ sovet ideologiyası, sovet quruluşu hələ böhranlı vəziyyətdə deyildi. Hələ sosializm bütün dünyaya meydan oxuyurdu. Onun yazdığı hekayənin həmin dövründə. Bir neçə dəfə, İntiqam müəllim dediyi kimi, gah Azərbaycan jurnalına, gah deməli Ulduz jurnalına verildi. Yenə də filavlidini geri qaytardı. Hətta Qatil günü romanı da həmçinin. Biz sizi biraz sonra yenə eşidəcəyik. Yusuf Səmədoğlu qazaqlıydı. Bəli. Və qazaqlılarla mütləq saz sevirlər, saz aşıq musiqisini sevirlər. Gəlin verilişimizin bu yerində Yusuf Səmədoğlunun öz fikirlərini eşidək saz musiqisi haqqında. Ondan həmən sonra görək alsın sazı aşıq havda görək nə deyəcək. Xoşbaxt adam. Xoşbaxt adamım ona görə ki, ilk növbədə Səməd Vurğunun oğluyam. Onun tərbiyəsini almışam, onun ocağında böyümüşəm. Onun vasitəsilə ədəbiyyata, sənətə bağlanmışam. Bilirsiniz, həm mən, həm Vaqif, həm Aybəniz, biz el musiqisi ilə böyümüşük. Yəni, aşıq musiqisi ilə böyümüşük, muğamatla böyümüşük. Ona görə də mən həmişə sazı eşidəndə, sazın səsini eşidəndə, saz simlərini dinləyəndə kövrəlirəm. Beləcə səhnədə Aşıq Avdı dayanıb mikrofon önündə, saz köksündə və bu gözəl çıxışın ardından sizi eşidək Aşıq. Buyurun. Adələ yana qılıncını çəhdi yüzlü çəhdi üstümə qurbanı olduğum o ala gözləri
yenə cəllad olub durdu qəstimə qələm qaş altından piyalə gözlər. Vaqif müəllim, biz sizinlə sağollaşacağıq və bu an üçün yekun fikirlərinizi, yarımçıq qalmış fikirləriniz varsa, onları zəhmət olmasa səsləndirin və minnətdarlığımızı bildirək sizə. Qətl günü romanından söhbət getdi. Anar müəllimin çox yaxşı bir dəqiq tərifi var ki, Qətl günü romanı ədəbi fark səviyyəsindən çox yüksəkdədir. Bəli. Və Qətl günü romanı ədəbiyyatımızın həqiqət günüdür. Bəli. Bu roman doğrudan da Azərbaycan ədəbiyyatında, Azərbaycan nəsrində yeni bir hadisə idi. Bunu tarixi roman deyən də var, psixoloji roman deyən də var, fəlsəfi romanda, sonra mifoloji romanda. Bunların hamısı bir yerdə Qətl günü romanında birləşir. Mifoloji obrazlar, baba kaha, külə, yuxu, canavar və s. belə obrazlar, kirlikir və s. Sonra realist romandakı, məlumdur ki, oradakı hadisələr hamısı təbii və inandırıcı şəkildə verilir. Tarixi roman kimi, mən Azərbaycan ədəbiyyatında tarixi roman janrının keçdiyi inkişaf yoluna nəzər salıram və üç romanı müqayisə eləyə bilərəm. Yusif Əzir Çəmənzəmlinin Qan İçində romanı, İsa Hüseynovun Məhşər romanı və Yusif Səmədoğlunun Qətl günü romanı. Amma əvvəlki iki roman, həm Yusif Vəzirin, həm də İsa Hüseynovun romanları konkret şəxsiyyətlərdən bəhs edirlər. Qətl günü romanında isə artıq tamam başqa bir apava var, yeni bir roman tipidir. Bu romanda demək olar ki, Azərbaycan nəsrinin yeni, demək olar ki, Yusifə qədər olmayan bir çox
demin çizgileri özellikle. Aynen de. Çok sağ olun, var olun geldiğinize sağ göre. Çok sağ olun, teşekkür ederim. Minnettarım size. Bakın, Qətl Günü romanı hakkında çok danışıldı. Bu tabii ki təkcə Yusif Səmədoğlu yaradıcılığına değil, bütün Azərbaycan nəsrinin de bu nümunə olacak bir əsərdir. Ve onun başka bir yarımçıq əsər qaldı, deyilənlər geldi başa. Ve o bu cümlə ilə bitib, bütün bəlalara, ağrıya, zillətə tab gətirmiş adama daha bundan sonra Tanrı pisinə heç nə yazmazdı. Belki bu əsər bütöv olsaydı, axıracan olsaydı, belki Qətl Günündən də daha büyük səsküy yaradar və daha büyük çəkisi olardı, elə deyil mi? Ola bilərdi, əlbəttə. Mən əvvəl bir Qətl Günü haqqında bir kəlmə demək, bir neçə kəlmə demək istəyirəm. Çünki Qətl Günü Yusuf deyirdi, yazıram, yazıram. Mən də onun xəsiyyətinə biraz bələdim. Deyirdim ki, deyirsən də, yazmırsan. Sonra Milli Məclisdə oturanda bir gün dedi ki, yazıb, qutarmışam filan. Dedim, inanmıram. Milli Məclisdə olanda gətirdi belə bir boyda bir şey ki, bax, bu romandır. Dedim, bunun adı da Yusuf qəzeti. Dedim, içində bir şey var. Baxdım, gördüm, yox. Səhifələr doldu. Gətirdi ki, oxu. Mən bir gecə oxudum romanı. Səhər də zəng elədim, təbrik elədim onu. Çünki doğrudan da burada deyilən sözlər, o deyilən sözlərdən də bəlkə artıq sözlərə layiqdir o roman. Və bildim ki, onu da deyim ki, o romanı çap eləməkdə Əkrəm Əlisinin xidməti var. Azərbaycan jurnalında onu cəsarətlə alınır. Çünki çətin keçdi o roman, asan keçmədi. Onu, üç ay gözlədi. Üç ay gözlədi, Əkrəm onu elədi filan. Mən də fikirləşdim ki, bu belə çət, bilirdim o çətinliyi, nə çətin. Dedim ki, yəqin bunun əleyhinə yazacaqlar. Zat tez tələsik bir şey yazdım onun haqqında, o həqiqət günü ki, birinci onun haqqında mən yazdım, qəzetə çıxdı. Bir dənə də məzəli əhvalatı deyim, sonra keçim o bura sonra. Demə, bir gün küçədə rəhmətli Abbas Zamanova rast gəldim, yanında da bir adını çəkmək istəmirəm, bir rəhmətli tənqidçi vardı. Abbas müəllim mənə dedi ki, sən yazı oxudum, xoşuma gəldi filan, romanı da oxumuşam, roman da yaxşıdır. O tənqidçi də dedi ki, hə, roman da çox yaxşıdır filan. Abbas müəllim dedi, amma o tənqidçi, amma sən onun əleyhinə bir şey yazma ha. O dedi, yox, mən ərz elədim ki, gözəl romandır. Onu eşitdim ya, amma sən onun əleyhinə bir şey yazdın. Görmüş çoxlar haqqında yazır. Bu roman isə bu qəribədir. Bu, Yusuflə biz çox səfərlərdə olmuşuq da, Amerikanı tutmuş, Çinə qədər, Misirdə. Bir dəfə də Dərbəndə getmişdik bir yerdə. Dərbənddə çox maraqlı. Dərbənd biraz mistik bir şəhərdir. Şəhərin içindən keçirsən birdən qəbristanlıqdır. Sonra keçirsən yenə evlərdir. Sonra yenə bəzi qəbirlər də çox böyükdür. Oğuz qəbirləri deyil. Sonra orada bir əhvalat var. Qırxlar qəbirləri. Qırxlar qəbirləri. Qırxlardan danışacağım. Bu qırxlar əfsanəsini bizə danışdılar ki, demək burada İslam şəhidləri olub. Bu qırxlar 40 nəfər olub. Bunların başını kəsiblər. Aparırlar bunları demək bastırmağa. Arabaya qoyublar bədənləri aparanda. Bir də görürlər ki, arabanın qabağında bunlar atda həmən bu 40 adam çapır. Bu Yusuf bərk tutmuşdu, dedi ki, mənə ki, romanın mövzusunu burada tapdım. Sonra biz Misirdə Luxor'da olanda orada da qəribə heykəllər var filan, o da romana daxildi. İndi nə şəkildə bu davam eləyəcəkdi bu roman, onu deyə bilmərəm mən. Amma şübhəsiz o da çox böyük bir əsər olacaqdı və yəqin ki, Qətl Günlə bərabər bəlkə də bir əsər olacaqdı. O romanı da, mən onu da oxuyanda müəyyən səhifəyə qədər də olaraq şey edeyim. Bir şey yadıma düşdü, onu da mən yazmışam, indi burada belə təkrarlamaq istəyirəm. Bir demək film vardı İtaliya bəstəkarı Puccini haqqında. Bu Puccini bir əsərin demək operasını tamaşaya qoydular. Hadisələr gedir, aktyorlar paltarlarda filan, musiqi səslənir filan. Birdən musiqinin şirin yerində dayanır, dirijor dönür tamaşaçılara və deyir ki, bu yerdə qələm maestro Puccini'nin əlindən düşdü, davam edə bilmədi. Operanı, yarımçıq qalıb. O Yusin o roman haqqında fikirləşəndə mən həmişə onu fikirləşəm ki, hayf ki, onun kompüterində o nöqtəni qoyanda ondan sonra dağıl davam eləmədi. Amma bundan belə, Anar, çox özür istəyirəm. Anar kitaba, Yusufin ölümündən sonra çıxan yeganə, ondan sonra daha başqa kitabı buraxmayıblar. Təəssüf, mütləq buraxmaq lazımdır. Bilirsiniz, Anar orada bir söz yazır, deyir ki, bununla belə, deyilənlər gəldi başanın bu çap olunmuş hissəsi var ha. Bir hissəsi, o biri ikinci hissəsi bir az və yarımçıq qalıb. O bununla belə hətta deyir o birinci hissənin özü də bir müstəqil yazı kimi
çox böyük təsir gücünə doğru, malikdir. Doğru. Sözünüzə qüvvət, Anar müəllim yazır, həm də deyilənlər gəldi, başa əsəri, kitabı mənim əlimə gələndə qəribə bir həyəcan hissi keçirdim. İndi başa düşdük ki, nədən imiş bu qəribə həyəcan hissi. Bütün olanları gözünüz qarşısında olub, gəlib keçib. Ramiz müəllim, sizlə davam eləyək. Yusif müəllimin indi yaradıcılığının müxtəlif bu aspektlərini, qollarını əhatə edirik. Bir məsələ də var, insan obrazları. Və onun əsərlərindəki o insan obrazları, təbiət obrazları, rəmzi simvolik obrazlar və nəhayətdə mifik obrazlar, mistik obrazlar. Bilirsiniz, bütün bunlar o qədər bir-biri ilə ahəng təşkil edir ki, və sən romanını onun oxuyanda fərqinə varmırsan ki, təbiət obrazı necə dönür insan obrazına çevrilir. Bu barədə bu obrazlar müxtəlifliyinin ahəngindən söz açmağınızı istəyərdim. Əvvəl bir Anarın o deyirsən o Dərbəndlə bağlı çox qəribə bir ona yaxın bir deməli Konya'da Şəms Təbrizi ilə bağlı belə bir danışıq var ki, əhvalat var ki, Şəms Təbrizini ki öldürüblər, deyir başını kəsəndə, başını kəsib qaçanda bir də görür Şəms Təbrizi başı əlində onların arxasında qaçır Şəms Təbriz. Yəni və harda yıxılıbsa, yəni ki orada onun elə bir ki qəbri qalır. Yəni bu Konya'da belə bir əfsanə var, yəni Şəms Təbrizlə bağlı. Bilirsiniz, mən qətl günü ilə çox gözəl sözlər deyirdi bağlandı. Qətl günü dünya ədəbiyyatının deməli içində olan bir əsərdir. Təkcə onun yox ki, neçə dillərə tərcümə olsun yolunmaz. Çünki əsərlə bağlı çox söhbətlər olur. Mən, amma əgər bu əsəri bir də qayıdırıqsa, qayıdaq. Çünki bu, bilirsiniz, Bulgakovun Master və Margarita romanı, tutaq ki, Marquez'in Yüzünün Tənhalığı və ya Patriarxın payızı, hökmdarın payızı əsərləri. Bu əsərlərlə bu əsərləri tutuşdururlar. Mənim qızım deməli müdafiə işi, deməli namizəd dissertasiyası Marquez'in yaradıcılığı və 60-cı illər Azərbaycan nəsri idi. Və orada sizə deyim ki, mən bunu tam səmimi deyirəm sizə. Yəni Marquez'in cümlələri ilə qətl gününün cümlələri paralel yan-yana qoyulur. Bir zərrə də olsun, yəni bədii gücü etibarilən Marquez'in cümlələrindən mənə də gəlir ki, aşağı deyil. Yəni o cümlələrin poetik siqnəti, gücü, yəni bu əsərlərdir. Bilirsiniz, bu əsərlər, biz hamımız deyirik ki, qətl günü əldən düşmür, bir gecə oxuyursan. Oxucu təsdiqləyir də əsəri. Və qətl günü əsəri təsdiqləyir ki, 80.000, 100.000 tirajla çap olunub da o vaxtı. Özü də bu cür mürəkkəb əsər. Mürəkkəb əsər. Deməli, o fikirə gəlirik ki, doğrudan da burada müxtəlif, təkcə müxtəlif dövrlər yox, müxtəlif hadisələr yox, həm də müxtəlif üsluplar yan yanadır. Yəni həm Sədə Əfəndidir, həm müəllif özüdür, yəni xəstə, elədirmi? O tərəfdən şairdir. Mənə gəlir ki, bu əsərin ən böyük səbəblərindən biri də, biz üçün qiyməti də onun Səməd Vurğunun oğlunun yazmağıdır. Səmətun oğlunun yazmağıdır. Bu əsərin içində axı bir zamanın xofu var. Xof, qorxu, həmişə qorxu, izlənmək, demagogiya. Bu temalara toxunmağa, bəlkə də toxunmaq lazımdır. Vaqiflə söhbətlərimizdə çox olub bu temalar. Siz bilirsiniz də 1952-ci ildə yeni repressiya hazırlanırdı da, çox ciddi şəkildə. Yeni repressiya, Stalini öldürüblər də, bu da gidişə yoxdur, artıq bütün bu, böyük bir ədəbiyyat var bununla bağlı. Əsas roldan birini orada Beri oynayıb, yəni təkcə Xruşov yox. Amma nədir söhbətindən gedir? Və bu repressiyanın ən birinci, ən bəlkə də məşhur qurbanı Səməfin olmalıydı. Yəni bu bir mənalıdır. Yəni, atam bağışır ki, Bağırov deyir bizə deyir ki, sizə bir duan tutacağım ki, 37-ci il yalan olacaq. Yalan olacaq, yalan olacaq. Və yalan olacaq. Sinizmə bax. Və mən bir dəfə bunu demişdim, Anar. O da çox maraqlı şey nədir? Bir dəfə Vaqif mənə danışdı, yəni xofun, zamanı xofu. Deyir ki, mən bunu 7 suala 7 cavab yadında sınavla bağlı. Orada mən bunu yazmışam orada. Deyir ki, atamı ki, kirpidə vurublar, Səmətun çox vururlar, sonra Aygün payı masızları belənsinə və deyir ki, atam deyir, çox sarsılmışdı, Heydər Əsənov özün aslan həmin dövrlərdə və deyir, atam deyir, ova getdi ki, biraz, deyir, getdi ova, sonra deyir, həmin gecə deyir, qayıtdı, çox pis özdə belə deyir, qapqara qaralmışdı, deyir, gəldi, qapını bağladı, girdi içəri, deməli, və iki günə yazdı şey, zamanın bayraqları payaması yazdı. Və deməli, deyir, gedibdir rayona, düşüb, belə raykomun qabağında düşüb ki, ova gəlib də,
deyir, qorxudan heç kəs buna yaxın adamlar yaxın gəlməyə qorxurlar. Yəni Sivaturna olan xalq məhəbbəti bütün bu şöhrətin qabağında. Birdən birə belə. Bəli, bəli, birdən birə. Və deyir bu onun bəlkə də onu sarsılmış və gəldi poemanı yazdı. Və mən orada demişəm genə fikirdəyəm ki, elə məlum olur ki, zamanın bayraqdarı poeması partiyaya böyük məhəbbətdən yox, sarsıntıdan yaranıb. Pyesi sarsıntıdan yaranıb. Eyni şeyi mən tam səmimi olub ki, deyəm ki, Vaqif pyesi bizim gözümüz, biz də oradan deyir, hansı tarix həqiqətlər var, ya, kim necə yanaşır, özləri bilərlər. Vaqif pyesi mahiyyətən dövr haqqındadır. Vaqif pyesi, yəni o dövr, Vidadədən başlayır ki, ilahi insan halı yamandı, nəsə çəkdiymişsə nə yandı. Mən bir mənalı fikirdəyəm ki, Komsomol poeması inqilabın dağıdıcılığı haqqındadır. İnsan inqilab gəldi, dağıtdı. Yəni Səməd Vurğunun ailə Səmədin yaradıcılığı, yəni bilirsiniz, bizim refleksiya ilə bağlı Rəsul müəllimin Dahənə poeması var da Qızıl Gül olmayaydı. Orada bütün mənzərə var da Nəcrobda bu mənzərələr. Yaşadı məsələn. Səməd Vurğun Aslan Qayasını yazırdı. Səməd Vurğun yandırılan kitabları yazırdı. Körpü Nəsrəddini yazırdı. Onu da yazdı. Onu yazıb çox şeylər yazdı. Biz Yusif Səmədoğlu haqqında danışmaqla tariximizdən də danışdıq. Yox, yox. Yəni Səməd Vurğunun üstəmsindən Vaqif Səmədoğlu ilə Səməd Yusif Səmədoğlu belə çox oxşayırlar. Zahirən hətta bir oxşayırlar. Amma adama elə gəlir ki, Sabitin görə sadə söz demədi. Adama elə gəlir ki, güya bunlar çox fərqlidir amma. Amma yox, o xətt Səməd Vurğunda olub. O xətt Səmədoğlu'dan gəlir. Yəni o xətt özü də Səmədoğlu yaradıcılığının bir qanadıdır bu olub orada. Bəli. Bəli. İntiqam müəllim sizin o sual cavablarınıza sizə intervyu müsahibə götürmüşdü. Belə deyim, mən oxumuşdum. Evet. Orada sizin o qədər maraqlı fikirləriniz var. Səməd Vurğun və oğulları Vaqif və Yusif onların oxşar və təzadlı fərqləri. Komsomol poemasının Səməd Vurğunla danışdınız və Yusif Səmədoğlu'nun ssenarisi əsasında 7 oğul istərəm filmi çəkildi. Və onun qəhrəmanlarından biri studiyaya dəvət edəcək. Respublikamızın xalq artisti Əbdül Mahmudovu studiyaya dəvət edirik. Eyni zamanda Əməkdar İncəsənət xadimi bu dəfə Qətil günü filmindən də danışacağıq bir daha. Həmin filmin bəstəkarı Aydın Əzim. Hər ikisi buyursun studiyaya. Hoş gəlmişsiniz, hoş gördük sizi Əbdül müəllim. Aydın müəllim. Xoş gördük. Sizə qədər, Əbdül müəllim, bir xeyli danışdı bizim dəyərli qonaqlarımız. İndi biz Yusif Səmədoğlu yaradıcılığına təbii ki, film məsələsi ilə, film dili ilə də istəyirik toxunaq. Bəli, bir kinematoqraf baxışı ilə 7 oğul istərəm filmi. Təbii ki, deyəcəyiniz az deyil, Qətil günü filminin bəstəkarısız. Buyurun, sizdən başlayaq, Əbdül müəllim. Əvvələ, hər birində qardaşlara, böyük ustadları salamlayıram. Gözəl ustad, gözəl insan, gözəl yol yoldaşı, gözəl ədib, gözəl ziyalı, bütün mənada həm siması gözəl, həm özü gözəl, həm tarixi gözəl, həm əxlaqi mənəviyyəti gözəl bir insan. Mən çox xoşbəxt idim ki, məhz Yusif müəllimin bizim studiyada iki ssenarisinin ikisində də mən aktyor kimi iştirak eləmişəm. Və əlal xüsusda 7 oğuldan sonra Yusif müəllimdən bizim çox gözəl yol yoldaşlığımız olub, səfərlərdə olmuşuq, görüşlərdə olmuşuq. Amma mən biraz da əvvələ qayıtmaq istəyirəm. Niyə görə Yusif müəllim məhz Səməd Vurğun ailəsi? O nəsil niyə görə mənim üçün müqəddəs bir ailədir? Demək, mən ikinci təhsil alanda biz Hörmətli Anar müəllimlə bir yerdə oxumuşduq Moskvada. Və Ədil müəllim mənim ustadım mənə çağırdı. Dedi ki, bəs mən istəyirəm ki, Ağa Məhəmməd Şaqqacarı təzədən yazaq, çəkim. Dedim, Ədil müəllim, o cür ki, Ağa Məhəmməd Şaqqacar var, onu bu çəkməyin mənası yoxdur. Çünki ən böyük tarixi kişilərimizdən biridir. O vaxt ideologiyanı qurban elədiniz, elədiniz belə filan fəsbəkən, mütəzədən çəkməyin nə mənası var? Dedim, çox bir maraqlı əhvalatdır. Dedim, nədir? Deyir, bəşqlər gedirdi, rəhmətli Sidqi Ruhulla da deyir, zad oynayır, Ağa Məhəmməd Şaqqacar oynayırdı. Sən demə, deyir, Səməd rəhmətli idi, gəlib deyir, yuxarıda lojada oturmuş. Və deyir, orada finalda uzun-uzadı bir monoloq vardı və monoloqu bölmək üçün mən də mizanlar vermişdim. Sidqi əfəndi əsəbləşirdi, belə gəldi, belə filan, axırda qayıtdı ki, ay Ədil. Bunu oynayıb, sözü deyib, qutarmaq olmur, əzbərənmək olmur. Bu, neyin yay bunu filan? Bir də gördüm, bir yuxarıdan dedi ki, ay Ədil, qadan alaram, bu qazibiyyət qutusuna bax. Yuxarıdan deyib, bir qazibiyyət qutusu atdı aşağı, gətirdilər. Demək, həmin o uzun-uzadı monoloq var, sonra da deyir ki, bir boynu olsaydı bəşəriyyəti, onu bir qılıncdan vurardım yəqin.
deyir ki, Sidiqi deyir, eşitdi deyir, müdürsə düşdü səmət, sən qadvalaram, məni böyük bir əzabdan qutardın. Və deyir, sonra dedi ki, yaxşı, biz belə qacarı təqdim edir, əslində biz qacardan gedmirik söhbət. Söhbət o dövrəki ictimai siyasi rəhbərliyindən gedir, Stalin obrazı, Bağırov obrazından gedir. Amma biz deyir, sözlə, bədi obraz kimi əslində onlardan söhbətliyik, qacarın şəxsində bunları görürük filan. Və biz Qazaxa görüşə gedirdik. El oldu ki, mən dedim ki, Yusuf bəy, bəs belə bir əhvalat. Baxdı mənə, dedi ki, hardan işitmişsin, deyim, ədil mənim danışıb. Dedim, mən rəhmətli həmişə papa deyirdi. Dedi ki, mən papadan deyir soruşdum. Papa deyir, mənə dedi ki, Yusuf, dövrün zamanının tələbəliyi idi ki, biz Qacar obrazın əslində yaradmaqla o dövrə zamanı o vaxt Allah sənə rəhbərlərdə söhbət edirdi. Dedim, belə dedi, dedi, hə. Dedim, onda səndən bir xahişim var. Rəhmətli Tofiq Tağzadə də burada, Şahmar Əli Əkbərov, Həsən Məmmədov bir yerdə Qazaxa görüşə gedirdi filmi çəkilişində. Dedim, onda gəl belə eləyək, biz danışaq, sən Ağa Məhəmməd Şah Qacar senarisini yazırsan, Tofiq müəllim, mənim bədi rəhbərim olacaq, şahid edib olamışsan. Və biz təzədən əsl Ağa Məhəmməd Şah Qacar, millim xalqın böyük dövlətçilik tarixin, böyük bir ləhəng bir sərkərdəsin olduğu kimi, dedim, mənim gözüm üstə. Və biz çox qəribədə razılaşdıq və qaydandan sonra da bir ay keçdi, iki ay keçdi də indi Yusuf bəyin işə biraz münasibətin intiqam qardaşım yaxşı. Bir ay keçdi, üç ay keçdi, hər dəfə gəldi Yusuf bəyim oldu, dedi, yazacam, darıxma falan. Və sonra bəlli oldu ki, həvəsli yoxdur, eşkili yoxdur, yazmadı. Və bu arada bu qətil günü məsələsi düşdü ortalığa, dedi, sən burada bir böyük rol yazmışam. Dedim, Yusuf bəyim, daha istəmirəm artisti gəlmək. Mən onun artisti olmaq istəməmişəm heç vaxt. Da indi də belə məcbur olmuşam falan. Dedi, yox, yazmışam sənin üçün. Və bəlli oldu mənim üçün hansı rolu yazıb. Bu da söhbət elədik, oxudum, dedim, bu mənlik deyil falan. Dedi, mən sənin üçün ikinci bir rolda yazmışam. Dedi, nə yazmışsan? Dedi ki, Tatar Temuri. Sən dedi, antropoloji baxımda Tatar Mongollara oxşayırsın. O da, çox maraqlı olub burası. Da, təbii ki, ikinci dəfə ona da etiraz eləyə bilmədim. Ən çox maraqlı əhvalat Moskvada olan əhvalatdır. Səhv eləmirəmsə, hörmətli anar mənim də o dedi. Gəlmişlərdi, filmi təhvil verməyə gəlmişdik Moskvada, Rusiya qəstinsasının şərq zalında filan. Və zatda dəvət olunmuşdu, Esimbayev də dəvət olunmuşdu. Bandarçuk rəhmətli də bir yerdə gəlmişlər, orada böyük bir tədbir dolasıydı filan. Və çıxdıq, gördük ki, ailəm ham axtar, Yusuf mənim yox. Dedilər ki, gəldim, gördüm, Vasili Plajendin mərkəz adında, heç adının qabağında. Yusuf müəllim bir dəstə kitaylarla şəkil çəkdirir, şəkil çəkir. Dedim, Yusuf mənim, orada ədim məmzat, sənə gözləyirlər, nazir, uşaqlar ham gəlib, yığılır falan. Dedi, gəlirəm. Dedi, bunlar Uyğurlardır, qardaşlardır, mən bunlarla şəkil çəkdirirəm. Çox o vaxtdan gedir söhbət. Və biz içəri girəndə, Maestro Rəşid Beybutov, Allah rəhmət eləsin, sən demə Hindistandan qayıdıb təzə gəlib, bu da burada qalır. Bu Vaqif də üz-üzə gələn, üz-üzə sən Vaqif, Yusuf mənim üz-üzə gələndə qayıdı, ha, privet qalıb ki, kak papa. Böyük Yusuf baxdıma dedi, iyi spasiba, on tam tibia jdiot. Çoşdu qaldı belə, gördüm qolda, dün pəs, maestro, pəs, səbəb, hə, üzr istəyirəm, sən demə, rəhmətlik, Anarla bunları səhv salıb Rəşid müəllim. Ona görə papa deyəndə, yəni Rəşid bir az özəl soruşmaq istəyirəm kəndində. Gözəl xatirələr bitməz təbii. Biz Əbdül müəllim icazənizlə bir Aydın müəllimin də fikirlərini eşidək. Aydın müəllim, Qətil günü romanından burada xeyli danışıldı. Əsər özü özlüyündə ağır əsərdir və onun kino həlli də çox uğurlu kinematoqrafımızın işlərindən biridir və belə bir mövzuya musiqi dili ilə yanaşmaq. Yusuf bəydən mənim iki xatirətim var. Biri aiddir dövlət himninə, indiki dövlət himni. Biri də Qatil günü filminə musiqi yazdığım. Danışın. Çünki, valla, o öz romanı ilə əvvəla böyük təkan verdi, belə canlanma getdi. Həm teatrda, həm də kinoda. Və roman çıxar-çıxmaz birdən-birə teatrda əvvəl qoyuldu, Hüseyin Ağa Atakişiyev tərəfindən və Gənclər Teatrı açıldı. Məhz o əsərlə, bəli, çox uğurlu qurulmuşdu o tamaşada. Mən də doğrusu
romanı oxudum və çox təsirləndim, amma gözləmirdim ki, birdən-birə həm teatrda, bir də kinoda, özü də açığın deyim, mənə təklif gəldi, Allah rəhmət eləsin, Gülbəniz xanımdan. Ancaq, bəli, Əzimzadə. Amma bilirsiniz mi, mən dedim ki, mən musiqi yazmayacağım, xayiş edirəm, başqa bəstəkar deyib, niyə? Dedim, o saatda nə kino çəkirsiniz, qoy bir bu roman hopsun cəmiyyətə, qoy cəmaat yaşasın bu romanla. Ki, Vaqif Səmədoğlu, sənin dostun, yaxın dostun. Yaxın dostum, mənə qayıtdı ki, sən bir bax, qağa sənə zəng vuracaq, Yusuf. Sən ona, artıq Gülbəniz xanım ona demiş ki, sən şey eləməmsin, amma nə bilim, sənə zəng vuracaq, onunla söhbət eləyərsən. Ha, mən belə düşündüm ki, deyəsən məni daha bu kinoya artıq musiqi yazmalı olacağım, zəng vurdu. Dedi, aydın, xayiş edirəm səndən, bir yerdə Gülbəniz xanımla bu işi həll edin. O çox istəyir ki, sən yazasın. Neysə... Beləcə musiqi yazıldı filmə. O vaxtlar bilmirəm, kinonun, bu kinonun iki seriyə idi və ekonomik tərəfdən çox az məbləq var idi. O yüzdən Moskvaya da getmədik və ən gözəli o idi ki, bizim Üzeyir Bey'in adına Sinfonik Orkestr, Rauf Abdullayev və Fialetov studiyasında o musiqini yazdıq. Və mən gözləmirdim valla ki, belə film çıxacaq. Aydın da. Çox sağ olun, Aydın mənim. Bilirsiniz, biz musiqilərdən danışdıq. İndi studiyada daha bir gözəl musiqi eşitsək, məncə Yusif müəllimin də ruhu şad olar və bu ailəyə, bu şəcərəyə də bizdən gözəl bir pay təqdim etmişik olarıq. Baxın, biz bugün proqram boyunca Anar müəllim, Səməd Vurğunun da adını çəkdiyi, Vaqif müəllimin də adı gəldi dilimizə, Yusif müəllimdən danışırıq və bu nəslin çox layiqli davamçısı, Səməd Vurğunun nəticəsi Vurğun Vəkilovu biz dəvət eləyəcəyik indi. Çox istedadlı piyanoçudur və nə gözəldir ki, bu verilişi çəkdiyimiz ərəfədə Vurğun Bakıda oldu ki, biz onu dəvət eləyə bildik. Yəni, o Bakıda az-az olur işləri ilə, təhsili ilə dolayı və Vurğunu buyursun səhniyə dəvət eləyək, qoy Vəkilovlar ailəsinə də bir xoş ərməğan olsun bizdən. Thank you.
Bravo. Vurğun Vəkilov, Vurğun təşəkkür edirik sənə. Çox sağ ol, mən yaxınlaşacağam. Səndən bir neçə kəlmə söz soruşacağım. Buyur, zəhmət olmasa mərkəzə. Vurğun, mən söyleyeyim qonaqlarımıza və tamaşaçılarımıza. Aybəniz Vəkilovanın nəvəsi, Səməd Vurğunun nəticəsidir. Və təxminən bir 15-17 il əvvəl mənim verilişlərimdə iştirak edirdi. Çox balaca uşaq idi. Seyran müəllim özü elə istedadlı gəlirdi, şövqlə çıxış edirdi. Allah rəhmət eləsin Aygün xanıma da. Və mən istəyirəm anasının adını çəkim hal-hazırda. Yəni bu nəslin çox layiqli nümayəndəsi. Buyur, mikrofonu götür zəhmət olmasa. Vurğun, Vəkilovlar şəcərəsinin bugün nümayəndəsisən, ailənin üzvüsən və sən gözünü açıb söz söhbətlərində Vaqif müəllimin adını eşitmisən, babanın, Yusif müəllimin və s. Bir danış bizə bu nəslin nümayəndəsi olaraq bu his, bu duyğular. Təbii ki, bu çox böyük bir qürur hissidir belə bir ailənin üzvü olmaq. Və mən həmişə də fəxr etmişəm ki, mənim ulu babam Səməd Vurğun və ondan əlavə mənim onun övladları Vaqif müəllim Səmədoğlu, Yusif Səmədoğlu və mənim nənəm Aybəniz xanım belə bir Səməd Vurğundan geridə qalmayaraq böyük bir mədəniyyətə böyük bir töhfə verən insanlar olub. Və Səməd Vurğun özü Azərbaycanın ilk xalq şairi olub, Yusif müəllim ilk xalq yazıçısı olub və Vaqif müəllim təbii ki, musiqi ilə başlamışdı öz mədəniyyətə bəhrəsində və daha sonra keçdi o da poeziyaya və təbii ki, belə bir ocağın nümayəndəsi olmaq böyük bir fəxirdir. Musiqi nailiyyətlərində də sənə bundan sonra xeyli uğurlar arzu edirik. Çox sağ ol, Vurğun Vəkilov. Təşəkkürümüzü bildiririk. Uğurlar olsun. Yola salaq, yola salaq Vurğunu. Buyurun. Bəli, biz artıq verişimizin axırına doğru gedirik. Amma bayaq Seyran müəllimlə Sabir müəllimin verdiyimiz sualların bir ikinci hissəsi qalmışdı. Mən Yusif müəllimlə bağlı bir xatirəm də demək istəyirəm. Onlar əgər mümkünsə. Deməli, Moskvadan Sovetski Pisatil Nəşriyyatından Yamil Mustafin telegramı vurdu ki, təcil gəl, bəs mənim sənin kitabın gedir çapa gərək qol çəkəsən də. Belə bir qayda var idi. Yusif müəllimi nə qədər axtardım, işə gəlmirdi. Bakıda da tapamadım, evə də getdim. Qapını döydüm, gördüm, o tutu quşu dərsən, dedi ki, evdə heç kəs yoxdur, belə bir şey. Nəsə, oturdum təyyariyə. Oturdum təyyariyə. Üstünə söyüş götürməz bu. Oturdum təyyariyə, gəldim Moskvaya. Biz həmişə yazıçılar bilir, gedirdik Mərkəzi Ədəblər evinə, oradan bronzat, yalıb həyətsiz elə. Gəldim oradan bronz adı aldım, burası yazmadım, Moskva meyvanxanasına. Gedim dedim, bir soyuqdur, bir su içim. Gedim sonra şimin dalınca da. Bugün girdim içeri gördüm, Yusif Səmədoğlu, qaqam oturub yuxarı başda, Nəmidə xanım yanında, bir de Azar Mustafazadə. Ay o neçə metrdən mən, qaqule gəl. Belə de mənə, mən o boyda redaksiyanı sana arxain olub gəlmişəm. Bəs sən burada nə işləsən? Dedim, ay Süməm, Skılat deyil, Azər İttifak deyil, kağız kimə lazımdır ki, belə filan. Dedim, nəyə gəlmişsən? Dedim, belə, sizə danışdığım kimi, bəs gəlməliydim, sizi tapmadım. Eşitdim ki, Moskvadasınız. Və gəldim, sizdən icazə alım ki, gəlim, gəlməyim. Dedi, Azər, bu yaxşı cavabam, buna bir 100 gram araq süz, uşaq söyüqdən gəlir. Allah ona rəhmət eləsin, nə bilim? Heyf, çox heyf ona, çox heyf. Bəli, Sabir Məli, buyurun. Seyran Mərkəzi Ədəbiyyatçılar evindən danışdı, mənim də bir yadıma düşdü. Elə Azər Mustafazadə, Yusif orada idi, təsadüfən mən də gedib ora düşmüşdüm. Bir ki, başqa yoldaş da vardı və biz oturmuşuq bir masada, qonşu masada da oturub ermənilər, Serokhanzadiyan filan, bunlar erməni kanyak içirlər. Yusif dedi ki, mən sumkasında vardı, ya orada Azər dedi ki, Azərbaycan kanyak gətirdi. Biz burada öz kanyakımızı içirik, orada onlar baxırlar, danışırlar, içəridə Azərbaycanca yaxşı bilirdi, arada bir, arada bir söhbət edir. Nəsə, Yusif dedi ki, tələsməyin, biraz oturacaq hələ, oturacaq. Duranda gördük o aşağıdakı şeydən, zirzəmidəki bufetdən, Serokhanzadə, yəni bizdə itqusu deyirlər, 4 adam götürüb, 2 nəfər qabaq qorundu, 2 nəfər ayaqlarına bağlar. Dedi ki, mən buna görə deyirdim, biraz oturaq. Bunlar bu halını görək. Nəysə, əlbəttə bilirsiniz,
bunu demək çətindir, amma təbii ki, bizim böyük yazıçılarımız o zamanın bəzi şeyləri o zamanıya qurban verdilər. Özləri də qurbanlıq, bəziləri qurbanlıq oldu Sibirdə, nə bilim harada, amma bəziləri də yaradıcılığının bir hissəsini qurban verdilər, məcbur oldular ona. Səməd Vurğun şübhəsiz böyükünü deyirik, bəziləri deyir ki, filan əsər filan. Səməd Vurğun böyük sovet şairi idi. O imperiyanı özünki hesab edirdi, bəlkə qədim türk imperatorluqların xatirəsi ilə. Ona görə də orada Moskva filan hər yerdə özünü çox ürəkli hiss edirdi və Ramizin dediyi kimi bəzi şeylərdə qorunmaq üçün də bəzi addımları atırdı. Allah elə bil ki, ona ikinci bir ömür, ikinci bir taliyə verib, Yusifin və Vaqifin simasında, onların yaradıcılığının simasında Səməd Vurğunun məcburi atdığı güzəşli addımların sanki hamısının cavabını verib. Və Yusif, ona görə də Yusif gəldi sanki o dövrün acığını almaq üçün həmin o imperiya ki, onun atasına zülm eləmişdi, o imperiyaya qarşı sözünü demək üçün meydanlara çıxdı. Ona görə bu çox maraqlı bir taliyidir. Burada səni batırır, burada səni məhv eləmək istəyir, amma heç nə batmır. Başqa bir nəsil, başqa bir dalga gəlir və o nəslin intiqamını alır. Və o işi Səməd Vurğun ona o ömrü çatmadı, amma o işi onun övladları davam elətdirdi. Ona görə Yusifin meydana gəlməsi çox təbii bir şeydir. Və Yusifin meydana gəlməsi meydanın ümumi mədəni səviyyəsini, adamların rəftarını, bir-birinə münasibətini yüksəldirdi. Amma o yerə qədər ki, Yusif gördü, burla mənə gücü çatmır, ondan sonra biraz aralandı. Amma o işin məclisdə davam elətdirdi. Məclisin özündə belə Yusifin olması, onun rəftarı, yəni səbri, dözümü, hər şeyə müdrik yanaşması, hamı özündən çıxır, durur, cumur filan, nə gəldi danışır. Yusif onu çox sakit qəbul edir. Arada bir kəlmə sözlə görürsən ki, o şey nöqtəsini vurur. Ona görə təbii ki, çox ədəbiyyatımızın hər halda tarixində daimi yaşayacaq bir insandır. Ona qürur duyuruq ki, biz onunla tanış olmuşuq, bir yerdə olmuşuq. Çox sağ olun, Sabir Məlim. Hayif olar bizimlə deyil, hər iki qardaş, həm Vaqif, həm də Yusif. Valla, mən məsəl üçün mənim aləmimdə, mən onlara baxıb, onlara bənzəmək istəmişəm, onların şəxsiyyətinə. Onlar nəinki şair, yazıcı, onlar həm də şəxsiyyət idilər. İntiqam Qasımzadə, buyurun. Valla, bilirsiniz, biz bugünləri yığışmışıq bura. Yusifi yaxından tanıyan insanlar, onun dostları. Və bugün Yusifi anırıq, onu xatırlayırıq. Mən bir şey demək istəyirəm sizə. Mən, Allah rəhmət eləsin, Maqsud İbrahim Bəyovla da dostuyduq biz. Mən onun iş yerinə tez-tez gedirdim, demək olar, hər gün olurdum orada. Öz iş saatimi qutarandan sonra gedirdim, onun gözəl kabineti var idi, otururduq, söhbətlər eləyirdik. Və bizim, o söhbət onda da öldü, söhbət onda idi ki, bizim elə bir günümüz olmurdu ki, bunu birinci dəfə mənə Maqsud dedi. Dedi, İntiqam, sən hiss eləyirsən, Yusif neçə ildi yoxdur, bizim elə bir söhbətimiz, elə bir günümüz olmur ki, biz Yusifi anmayaq. Bir dəfə mənə radiodan zəng vurdular, dedilər ki, bugün Yusifin anım günüdür, nə deyə bilərsiniz? Dedim, qızım, bugün sizdə Yusifin anım günüdür, mənim ürəyimdə hər gün Yusifin anım günüdür. Çox səmimi bir söhbət oldu və dostlar, xeyri istədiyim ki, biraz ürək açan söhbətlərdə, əhvalatlarda oldu. Yəni, yadımıza gələn, bəzən gülməli şeyləri yada saldıq. Amma söhbətimizin axırı biraz çox kədərli olur. O görə mən bir gülməli və sonra da fikrimi deyəcəm ki, hamı danışdı. Deməli, Yusif Ulduzda redaktordur. Mən də deməli, qapıdayam. Bir dostlardan biri, bizim şairlərdən biri, yaxşı da bir dostdur, amma Leyli ilə yazır demiş, həmişə Leyli ilə yazan bir dostdur, şair. Bu bir dəfə gördük ki, Yusif gəlir, bir dəfə mənə qayıt ki, nə olar, bir dəfə mənə dayılıq elə də, mənə bir dəfə dayılıq elə tapışır da. Dedim, Yusif, bəs dost bəs deyir ki, bir dəfə dayılıq elə, mənə Yusifə tapışır, dedim, tapışıram bunu sənə.
Dedi ona de öz dayısından yazdığı şehirden birini getirsin. Abloşkada vereceğim. Doğrudan da Yunan üzgabığında üzgabığında verdi o şehri. Ben bir yazımda da bir payımda bir yer vardı ki şöyle bir şehir diyeceğim. De biraz cafarır her ölen adam, her kalan adamın diriliğinden. Çöreğin tadından, suyun tadından, çiçeğin iğinden, gülün iğinden. Diriler hamsı, biraz yarı can. Bir kuru kölge, bir boş karaltı. İlahi çekecek belki açansa torpağın üstünü, torpağın altı. Doğrudan torpağın altında o kadar dostlarımız var ki, o kadar bize doğma, el evet. insanlar var ki. Onları hatırlamak hem güzeldi, hem de bir kederlidir. Ve ben bu şehri çoktan yazmışım. Bu neyle bir kere Yusuf'un ve Yusuf'un sumasında dostların hatirəsinə deyək. Eğer... Sağ olun. Ne güzel yekun, ne güzel yekun. Ve Anar müəllim. Yusuf hakkında ben onu gene de onu demek istedim ki, Yusuf əsl ziyalıydı ve ziyalılığın məncə bir əsas cəhətlərindən de biri odur ki, ziyalı öz-özünə yumorist, yumorla yanaşmalıdır. O ciddi yanaşsa özünə artık o ziyalı deyil. Yusuf'da da yumor vardı özünə karşı. Çünkü deyirdi ki, mən prezident istəyirlər de eləsinlər. Mən namizədliyimi versəm, yəqin seçilərdim atama görə də, özümə görə də. Amma sonra kim işləyəcəkdir? bir də Yusuf'un bir son zarafatında deyim, bununla da qıtarım sözümü. Bizim Polad'ın, Polad Bülbüloğlu'nun meşin paltosu vardı belə. Polad deyir, bir gün Yusuf mənə yanaşdı, başladı belə iğnəməyə mənə. Mən də deyir, gündə düş qəbul edən adamım mən nə deyim. Dedim, Yusuf, nə olub? Dedi, səndən Dzerjinskini iyi gəlmiş. Ay, bu ne güzel hatırələr danışdıq biz. Yusuf biz verilişin əvvəlində dedik ki, yəni işıqlı insandır, işıq əsərlərinə də şamil olunur. Yusuf Səmədoğlu əsərləri ilə ədəbiyyata, ssenariləri ilə kinoya, insanlığı ilə, varlığı ilə insanlığa elə bu gündə xidmət edir və edəcək. Və düzdür, vaxtsız ölüm onu bizdən apardı, hörmətli tamaşaçılar. Amma belə bir həqiqət də məlumdur ki, öz sözünü, möhrünü zamana vuran insanlar illər, əsrlər keçsə də yaşayırlar, ölmürlər. Elə Səməd Ruhun demiş, ölüm sevinməsin qoy, ömrünü vermir bada. El qədrini canından daha əziz bilənlər, şirin xatirə tək qalacaqdır dünyada. Sevərək yaşayanlar, sevilərək ölənlər. Yerlərə baxıram bağçalı bağlar, göylərə baxıram qapısı bağlı. Təbiət ixtiyar, sirli soraqlı, əzəldən yaranıb tamaşa dünya. Bax, bu tamaşa olan dünyadan bizim mədəniyyətimizə, bizim ədəbiyyatımıza və ideya, ideologiya, milli düşüncəmizə Yusuf Səmədoğlu kimi bir işıq, nur saçdı və bugün o cismən aramızda olmasa da, amma nurunu yenə də saçmaqdadır dostlarına, ədəbi mühitə və incəsənət dünyamıza. Proqramımızın sonunda Respublikamızın xalq artisti İlqar Muradovu dəvət eləyəcəyik. İlqar müəllim Yusuf Səmədoğlunun çox sevdiyi Sarı Gəlin mahnısını ifa eləyəcək və bu ifa ilə də verilişimizi tamamlayacaq.